Hazırda mənə çiz tümənindəki olmaz pinat imçici tamamdan yer yongoq məhsulatlar innovasiya üsulda qayta işləş və qadaqlaş ekspertgə çıxanış loyxasını biz əməlgə aşırdik. Mart ayında bu loyxamız işgə düşdü. Biz yiligə bu loyxa tamamdan 1000 tonna yer yongoqını qayta işləb ekspertgə təyərləş əməldə kürsət bir maçımız. Loyxamızda 15-də işçi onu yaratmadı. Bu loyxamız İnnovasiya Rivojlanish Vazirliyi məbləğləri hesabından 1,5 milyard som maliyyələşdirilgən.